qız uşağında aybaşı pozulması varsa, demək ki, o endokrinoloqa müraciət etməlidir. Sizinlə tamamilə razıyam, Maynura doktor. Doktor, əgər bir qız uşağında aybaşı pozulması baş verərsə, demək o endokrinoloqa müraciət etməlidir. Tamamilə doğrudur doktor. Aybaşı pozğunluğu yumurtaqların polikistoz sindromunun ən əsas əlamətlərindən biridir. Bundan başqa çəki artılığı, üzdə səpkilərin olması, tüklənmənin olması, üzünün yağlı olması da bildiyimiz kimi polikistik over sindromunun ən əsas şikayətlərindən, əlamətlərindən biridir. Və yumurtaqların polikistoz sindromu ən sonda sonsuzluqla nəticələnir ki, bunu da ginekoloqlar müalicə etməlidirlər. Bəli, doktor, sizinlə razıyam. Polikistik over sindromu sonsuzluğun səbəblərindən 30%-ni təşkil edir. Lakin polikistik over sindromu həm endokrinoloji, həm ginekoloji sindrom olduğuna görə həm ginekoloq, həm endokrinoloq yanaşması vacibdir.